Pluton planeti haqqında nə bilirik? Pluton planeti Günəşdən ən uzaqda yerləşir və Günəş sistemində ən kiçik planetdir. O, ən axırıncı kəşf edilən planetdir. Bu planetin təhqiqatına 1916-cı ildən başlanılsa da, onu ancaq 18 fevral 1930-cu il tarixində müşahidə etmək mümkün olub. Pluton Günəş ətrafında 247,7 il ərzində bir dövr edir. Onun bir dənə peyki var. Koronite. Bu peyk çox kiçikdir və Pluton ilə Koronite arasında kosmik məsafə çox azdır, 20 min kilometr. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası kanala abunə olmağı unutmayın.